Realdasız efirdə Real TV-nin Türkiyə bürosudur. İsrail Prezidenti İsaq Herzog Türkiyəyə rəsmi səfər edəcək. Səfər barədə məlumat bugün dəqiqləşdi və bildirildi ki, martın 9-u və 10-u bu səfər təşkil olunacaq. Səfər çərçivəsində bir çox görüşlər keçiriləcək. Həmin bu səfərə dair məlumatlar və ətraflı məlumatlar keçiriləcək. Görüşlər barədə yəqin ki, yaxın günlərdə məlumat veriləcək. Sabah isə Prezident Rəcəb Tayyip Erdoğan Nazirlər Kabinetinin iclasında çıxış edəcək və bu iclas zamanı da Türkiyə səfərə gələcək İsrail Prezidenti həmçinin Rusiya Prezidentinin səfərlərinin təşkili barədə də fikir mübadiləsi aparılacaq. Sabahki Nazirlər Kabinetinin iclasında daha bir önəmli məsələyə toxunulacaq. Bu məsələ isə Ermənistanla normallaşma prosesinin hansı mərhələdə olduğudur. Və ayrıntılı məlumatları sabah biz əldə edə biləcəyik bu barədə. Hələlik isə mənim sizə çatdıracaqlarım bu qədərdir. Xəbər olan tərəfinizdə hər zamanki kimi realdır.